Buyurun, özünüzü təqdim eləyin. Salam. Ramazanova Nərmin. Artıq 30 ilə yaxındır ki, Xalidə müəllimi ilə bir yerdə işləyirik. Xalidə müəllim haqqında nə deyə bilərəm? Gözəl qəlbli, mehriban, qayğıkeş, fədakar, əsl vətənpərvər bir xanımdır. Onun bugün doğum günüdür. Onu səmimi qəlbdən təbrik edirəm. Allahın yazdığı ömrü ağrısız, acısız, sağlam keçirməyi arzulayıram. İsmailova Əsmər. Mən Xalidə müəllimə ilə artıq 12 ildir ki, bir yerdə fəaliyyət göstərirəm. Bu müddət ərzində Xalidə müəllimənin pedaqoji həm pedaqoji kollektiv tərəfindən, həm valideynləri tərəfindən necə sevildiyinin şahidi olmuşam. Xalidə müəlliməyə böyük hörmətim var. Arzum budur ki, Xalidə müəllimə ömrünü ürəyi istəyən kimi yaşasın. Ən birinci sağlam can, uzun ömür arzu eləyirəm. Öpürəm sizi, Xalidə müəllimə. Çox yaşayın, 100 yaşayın. Amin. Amin inşallah.